istədilər. Rusiya və Birləşmiş Ştatlar toqquşur. Ukrayna ərazisində Amerika proksi müharibə aparır Rusiyaya qarşı. Bu aydın məsələdir və daha bir cəbhə açılır. NATO gücləri eyni proksi müharibə orta şərqdə gedir. Və bu bunlar orada da toqquşurlar. Bunun başqa bir variantı demək bayaq dedim axı Paşinyanın günahı ucbatından qeyri-regional güclər gəlib çıxıbdı Güney Qafqaza. Ermənistan ərazisinə Avropa Birliyinin böyük bir heyətlər sülh yaradıcı missiyası, müşahidə missiyası. İndi Amerika istəyir ki, oraya özünün 2000 nəfərlik ordu hissələrindən tərxis olunmuş peşəkarlarını cəlb etsin. Bunun vasitəsilə də bölgə Ermənistanın içərisinə girərək Güney Qafqazda var olsun. Hərbi varlığını gətirmək deməkdir bu. Təbii ki, buna Rusiya razılaşmaz. Bu bölgə əsrlərdir ki, Rusiyanın kontrolu müəyyən fraqmentlərdə işğalı altında olubdur və İndi Peskovun özünün dilindən çıxır, Rusiyanın prezidenti, mətbuat katibinin özünün dilindən çıxır ki, bizi Qafqazdan çıxart, Güney Qafqazdan çıxartmaq istəyir. Bu həm gülməlidir, anekdot kimi bir şeydir. Rusiya elin günün bu zamanında bu sözü deyəcək, heç kimin halına gəlməz. Əgər Ukrayna müharibəsi olmasaydı, onun avtoritetini zəiflətməsəydilər və artıq Güney Qafqaza onun özünün nəzarətində saydığı bir bölgəyə Amerikanlar müdaxilə cəhdləri etməsəydi, təbii bu mümkün olmazdı. Rusiya və Amerika, əlbəttə ki, bütün dünyanın materikin bütün hissələrində toqquşurlar, o cümlədən Güney Qafqazda, amma qəribə bir nüansı sizə deyim. Erməni məsələsinə, ermənilərin haqq və hüquqlarını öz aləmlərində və Qarabağda qalmalarını təmin etmək üçün onlar 17 sentyabrda İstanbulda bir araya gəldilər. Avropa Birliyi, Rusiya və Amerika. Bu, bir nonses sayılır əslində. Müharibələrin ən şiddətli getdiyi vaxtda erməninin qorunması və orada qalması naminə Azərbaycan antiterror əməliyyatı aparmasın deyə gizli danışıqlar apardılar və Azərbaycana qarşı bir iradə ortaya qoydular. Bax, bu fragmenti də unutmayaq ki, 30 il belə davam edib. Bunların arası gərgindir. Gərgin də olacaq, daha da şiddətlənəcək. Amma unutmayaq ki, erməni məsələsinə region məsələsinə münasibətdə bunlar dil tapa bilirlər. Çünki hər üç... Rusiya ilə hətta düşünürsünüz ki, Birləşmiş Ştatlar və Avropa İttifaqı dil tapa bilir erməni məsələsində. Niyə? Çünki həm Avropada, həm Rusiyada, həm Amerikada erməni lobbisi deyilən böyük güc və böyük kapital anlayışı var. Və eyni zamanda da ermənilərin həmin güclərə yararlılıq məsələsi. Fikir verdinizmi? Nə etdilər, etmədilər? Ermənistan kimi Rusiyanın forpostu olan bir ölkəyə yeni bir iqtidar gətirdilər. O iqtidar bugün 14-cü il Ukraynasında baş verən prosesləri 23-cü il Ermənistanda həyata keçirir. Yəni, həm özünə bir Paşinyan gətirdikləri hakimiyyətə bir müdafiə sistemi qurmaqla həm Ermənistanı, həm Azərbaycanı, həm Güney Qafqazı bir toqquşma nöqtəsinə gətirib çıxarırlar. Biz bu faktı qeyd edək. Bilək ki, Amerika və Rusiya sülh müqaviləsi məsələsində, ermənilərlə bağlı hakimiyyətin dəyişməsi və yaxud bölünməsi məsələsində qarşı durmaya yaşayacaqlar. Amma ümumi erməni məsələsi deyiləm, o beynəlxalq politoloji termində bunlar həmişə bir dil tapa bilirlər. Buna görə də çox anlamayaq bu məsələyə.